Real intervyudasız. Ermənistanda keçirilən ağır atletik üzrə Avropa Çempionatında ölkəmizə qarşı növbəti təxribat təşkil olunub. Belə ki, İravanda reallaşan yarışın rəsmi açılış mərasimində bayrağımız yandırılıb və bu bayrağı elə rəsmi akreditasiya olunmuş yəni bir şəxs tərəfindən yandırılıb. Ümumilikdə bütün baş verənlər barədə Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasovla müzakirə aparacaq. Raqif Bey, hoş geldiniz. Akşamınız xeyir olsun. Ermənistan tərəfinin bu cür təxribatlarını biz çox görmüşük. Belə desək, əllərinə düşən hər fürsətdə yəni bu cür imkanlardan yararlanmağa çalışırlar. Bəs bu yarışda yəni bu cür təxribat gözlənilirdimi? Təşəkkür edirəm dəvətinizə görə. Əvvəla ilk olaraq məlumatı veririm ki, Azərbaycan nümayəndə heyəti artıq Ermənistanı tərk edib və Gürcüstan ərazisindədir və bu axşam bir neçə saatdan sonra vətənə dönəcək və təbii ki, idmançılarımızın valideynləri, onları müşahidə edən şəxslərin əzizləri narahat olmasın, bütün nümayəndə heyəti sağ-salamat vətənimizə qayıdır. Sualınıza gəldikdə biraz geniş cavab vermək istəyirəm, haşiyə çıxmaq istəyirəm. Əvvəla, bilirsiniz ki, Avropa Çempionatı ağırlıq qaldırma üzrə Olimpiya oyunlarına lisenziya xarakteri daşıyır. Və yarışların sayı Olimpiya oyunlarına az olduğuna görə, müddət az qaldığına görə hər bir yarışdakı qazanılan xal, əmsal Olimpiya lisenziyasının əldə olunmasıdır. Məhz bunu nəzərə alaraq və təşkilatçı ölkənin yazılı sürətdə rəsmi zəmanət məktubunu Avropa Ağırlıq Qaldırma Federasiyasının zəmanət məktubunu nəzərə alaraq qərar verilmişdir ki, Azərbaycan nümayəndə heyəti Avropa Ağırlıq Qaldırma üzrə çempionatda iştirak etsin. Bütün bunlara baxmayaraq, Azərbaycan nümayəndə heyətinin təhlükəsizliyinin təminatı, zəmanət məktublarının tam əksi olaraq açılış mərasimində Azərbaycan dövlət atributuna edilmiş vandal hərəkət çox acizlik, cılızlıq və çıxılmazlığın bir göstəricisidir. İdman yarışları ümumiyyətlə sülhün, barışın, siyasətdən uzaq olmasının, olimpiya və idman siyasətinin əqidəsi və fəlsəfəsi ondan ibarətdir ki, əksinə yaxınlaşmanı dövlətlər və xalqlar arası, millətlər arası müharibələrə yox deyərək barışa bir addımdır. Biz bunu Ermənistanda təm əksini gördük. Bundan əlavə olaraq bu hadisənin baş verməsi təhlükəsizliyin təmin olunmaması ilə yanaşı həm də alışdırıcı maddənin, alışdırıcı cihazın ölkələrinin ali rəhbərinin iştirak etdiyi zalda onların gözünün önündə keçirilməsi və baş verməsi bundan sonra Azərbaycanın nümayəndə heyətinin qalmasının məhz vətənə dönməsi qərarı verilmişdir. Və Gənclər İdman Naziri, Milli Olimpiya Komitəsi bununla bağlı bəyanatla deməli, çıxış etmiş və bundan sonra Azərbaycan Ağırlıq Qaldırma Federasiyasının bəyanatı səsləndirmişdir. Xarici İşlər Nazirliyimizin İctimaiyyətlə Əlaqələr deməli, mətbuata açıqlamalar vermişdir. Buna bu hadisəni pisləmişdir. Azərbaycan Respublikası hüquq mühafizə orqanlarında bu hadisə ilə bağlı cinayət işi başlanmışdır. Bütün bunların hamısının cəmi Ermənistan dövlətində idman yarışlarının keçirilməsinə, onun təhlükəsizliyin təminatının sıfır dərəcədə olduğunu, göstəricisi olduğunu nəzərə alaraq, Azərbaycan nümayəndə heyətinin bundan sonra ayrı-ayrı Gənclər İdman Nazirliyi, Milli Olimpiya Komitəsi və Azərbaycan Ağırlıq Qaldırma Federasiyasının gələcəkdə də Beynəlxalq Olimpiya Komitəsinə, Dünya və Avropa Ağırlıq Qaldırma Federasiyasına rəsmi müraciətləri nəzərdə tutulur. Avropa Olimpiya Hərəkatında Ermənistanda bundan sonra hər hansı bir lisenziya xarakteri və beynəlxalq yarışlarının keçirilməsinə icazə verilməməsini məsələsi qaldırılacaq. Ona görə ki, bu təhlükə mənbəyidir və bu dövlət üzərinə düşdüyü öhdəliyi yerinə yetirmir. Bir düzgün vurğuladınız ki, yəni əslində idman dostluq və birləşdirməlidir. Yadımıza salaq 2015-ci ilin Avropa oyunlarında bura hətta Ermənistan idmançıları gəlmişdilər. Bəli. Və bir erməni əsilli idmançı ikinci yeri tutmuşdu. Mükafatlandırma mərasimində yəni baş verənlər hər halda hamımızın yadındadır. Yəni tribunadan bir qədər etiraz yəni səs ucalsa da cənab prezidentin bir hərəkətindən bir jesti o artıq o
etiraz səslərinin əksinə alqışa çevrilməsinə səbəb oldu. Bu, Azərbaycan tərəfinin erməni idmançılarına qarşı göstərdiyi, yəni tam təhlükəsizliyin təminatı, bu da qarşı tərəf. Bilirsiniz, artıq Azərbaycan dövləti və Ermənistan Respublikasını müqayisə etmək düz deyil. Yəni, biz ayrı-ayrı müstə bilərdik. Həm siyasi təfəkkür nöqtəyi nəzərdən, həm iqtisadi gücü nöqtəyi nəzərdən, həm də idmandakı təşkilatçılıq nöqtəyi nəzərdən. Əvvəla, Azərbaycanda zaman-zaman beynəlxalq yarışlar keçirilərək Ermənistan nümayəndə heyəti, erməni əsilli idmançılar digər ölkələrin nümayəndə heyətinin tərkibində iştirak edib və indiyə qədər onlara qarşı heç hansı bir təxribat törədilməyib, əksinə onların təhlükəsizliyi yüksək səviyyədə təmin olunub və buna görə də beynəlxalq idman qurumları Azərbaycana hər dəfə öz təşəkkür və minnətdarını bildirib. O ki, qaldı sizin misal çəkdiyiniz məsələ, bəli, Avropa oyunları 2015-ci ildə Azərbaycanda ilk dəfə keçirilən boks nümayəndə heyəti Ukraynanı təmsil edən erməni əsirli idmançı ikinci yerə çıxaraq təltif olunurdu və Olimpiya Komitəmizin rəhbəri ölkə prezidentimiz Cənab İlham Əliyev tərəfindən şəxsən təltif olunan bu idmançıya yüksək diplomatik peşəkarlığı Cənab Prezident tərəfindən nümayiş etdirilib. İctimaiyyətimiz də bunu anlamlı qəbul edmiş və bu bir dünyaya misaj idi Azərbaycanın mövqeyinin. Amma bunun tam əksini biz dünən Ermənistanda İrəvanda keçirilən açılış mərasimində tam əksini gördük. Belə ki, ölkə rəhbərliyinin gözü qarşısında, Avropa qonaqlarının gözü qarşısında canlı yayımda Azərbaycanın dövlət atributuna barbar hərəkət həyata keçirildi. Və video faktlar, foto faktlar və siz vurğuladığınız kimi bu müqayisə bir daha onu göstərir ki, Ermənistanda təfəkkür anlayışında ciddi problemlər var. Və nəzərə alaraq ki, bunu icra edən, bunu yerinə yetirən şəxs təşkilat komitəsindən akreditasiya olunmuş ictimai televiziyanın mədəniyyət məsələsində təhkim olunan bir şəxsdir. Əgər bu ziyalı sayılırsa, ziyalı bu cür təfəkkürlüdürsə, təsəbbürcə gətirir, digər insanların yanaşma tərzi nədəndir. Və bu qəbilə təfəkkürü, bu geridə qalmış anlayışla uzağa getmək olmaz. Azərbaycan Respublikası ilə Ermənistan sərhəddir və qonşu dövlətlərdir. Biz Ermənistanı 44 günlük savaşdan sonra qalib ölkə olaraq barışa, sülhə, gələcəkdə bərabər yaşamağa dəvət edirik. Amma idmanda nonsens olan, tarixən görsənməyən bir hadisə bir mənalı olaraq Ermənistan dövlətinin ziyanına olacaq. Və Ermənistan dövlətində bir mətbuat vasitəsi ilə biz görürük ki, baxmayaraq ki, hakim partiyanın millət vəkilinin üzrxaqlığı var, baxmayaraq ki, həmin onu bu hadisəni törədən şəxsin ilkin üzrxaqlığı var, baxmayaraq ki, həmin ölkədə həmin şəxsə cinayət işi açılıb və sonra da bu cinayət işinə xitam verilib, bu bizi qani etmir. Biz bir mənalı olaraq Azərbaycan dövləti təkid və tələb edir ki, Azərbaycanla üzrxaqlığı edilməlidir və Ermənistan bundan sonra yarışlar keçirə bilməz. Bu cür təhlükəsizliyin təminatı təkcə Azərbaycan üçün deyil, digər dövlətlərə də ziyandır. Bir də ki, biz bu məsələyə təkcə Azərbaycanın qarşı törədilən hadisə kimi yanaşmamalıyıq. Axı bu Avropa Ağırlıq Qaldırma Federasiyasının rəhbərinə də qarşı hörmətsizliyi oldu. Onların da zəmanət məktubunun mənasızlığını göstərdi. Dünya Ağırlıq Qaldırma Federasiyasına ziyan gətirmiş oldu. Onların zəmanətinə xələl gətirdi. Orada iştirak edən digər ölkə nümayəndələri Ermənistan dövlətinin nifrət hissi ilə yanaşdı və bunların yekunu olaraq bugünkü gündə Azərbaycan bayrağı yanmadır. Tək Azərbaycan bayrağı Ermənistana qalib gəldi. Və biz bu yarışın saxlanmasını qərar verdik, Azərbaycan nümayəndə heyətinin qayıdışına qərar verdik və Cənab Nazir aidiyyəti dövlət qurumlarının müştərək verdiyi qərar nəticəsində nümayəndə heyətimizin qayıtmağı, protestin bildirilməsi düzgün və vaxtında verilmiş qərardır. Bundan sonra qalıb orada yarışda iştirak etməyə mənası yoxdur. Düzgün vurğuladınız. Halbuki hadisə yeni baş verəndən sonra Təşkilat Komitəsi, yəni Ermənistan təbii ki, Təşkilat Komitəsi
sanki bir bəyanət kimi bir şey vermiş ki, yəni biz təhlükəsizliyə tam təminat vermişdik və həmin şəxsin o hərəkətinə, yəni biz cavabdeh deyildik. Amma sonra məlum olur ki, yəni sırf hətta akreditasiyası da var, yəni yəni o akreditasiya olunmuş bir nəfərin işidir. Bilirsiniz, bu bir bəhanədir, bu söz güləşdirmə kimi bir yanaşma tərzidir. Faktlar var. Bayrağa kimyəvi alışdırıcı maddə, onu yandıran element mövcuddur. Həmin bayrağın yanan fotosu mövcuddur və bu hadisə onu göstərir ki, sabah Azərbaycan idmançısı iştirak etdiyi halda bugün bunu keçirən növbəti gün kəsici, deşici, atıcı alətləri də keçirə bilərdi zala və Azərbaycan nümayəndə heyətlərinə qarşı hər hansı bir təxribat yenə də ola bilərdi. Və sonda insan taleyindən əziz bir şey, heç bir şey yoxdur. Onda da yenə də hansı bir kəlmələr, kimisə bir hadisə baş verəndən sonra həmin adamın cəzalandırılması bizi qane etmir. Bizi ölkə səviyyəsində üzrxaqlıq və beynəlxalq qurumların bu məsələyə ciddi qiymətin verilməsi, ciddi qiymətdə sanksiyaların tətbiq olunması, Ermənistana bundan sonra idman yarışlarının verilməməsidir. Ona görə ki, bu dövlət dövlətçilikdən və təşkilatçılıqdan uzaq təfəkkürdədir. Hətta o şəxs yerindən qalxıb sürətli bir şəkildə bayrağa yaxınlaşanda belə onun qabağını, yəni orada heç kim almırdı. Bilirsiniz, çox sərbəst şəkildə adam gəldi, çoxdur, işini gördü. Elementlər çoxdur, nəinki o. Axı bu zala Azərbaycanda hər hansı bir yenə də müqayisə ilə aparırıq da biz öz işimizi. Azərbaycanda hər hansı bir beynəlxalq tədbirin keçirilməsi təkcə yarışın keçirilmə məkanından deyil, təkcə idmançıların qaldığı məkandan deyil, onların qidalandırığı məkandan deyil, nəqliyyat vasitəsində onların təşkilatçılığının təminatı, onların təhlükəsizliyinin təminatından ibarət deyil, həm də bir çox yarışa qədər yarışdan sonraki dövrlərdə əhatə edir. Bu, böyük bir kompleks yanaşmadır və buna müəyyən qüvvələr sərf olunur. O, gözlə də görünməsə, amma böyük bir görünməyən işin həcmidir. Bu da peşəkarlıqdan irəli gəlir. Bu günləri Ermənistan dövlətinin, yenə də təkrar edirəm, rəhbərinin əyləşdiyi yerdə yandırıcı maddə istifadə olunursa, deməli, onun özünə də təcavüz oluna bilərdi. Nədən biz danışırıq? Deməli, bu dövlət ümumiyyətlə təşkilatçılığı sıfır səviyyəsindədir. Və belə yarışların keçirilməsi böyük risk yaradır, böyük təhlükə yaradır. Düşünürəm ki, digər nümayəndə heyətləri də artıq bu bir neçə günü böyük belə deyək, təşviş və narahatçılıq içində keçirdəcək Ermənistanda. Bundan sonra növbəti yarış da Ermənistanda var, boks üzrə yeniyetmələrin. O yarışa, yəni bizim idmançıların getməyi, yəni bu hadisədən sonra, yəni düzgün olar yoxsa? Bu dəqiqə qərar vermək biraz tez olardı, amma bir neçə məqamdan çox güman ki, bu asılı olacaq. Birinci, biz beynəlxalq idman qurumlarından Ermənistana yarışların verilməsinin təhlükəli və zəmanət məktubunun sadəcə bir kağız olduğunu gördük. Bunu nəzərə alaraq və buna hüquqi qiymət veriləndən sonra növbəti qərarlar veriləcək. Amma bugünkü gün subyektiv fikrim ondan ibarətdir ki, çox böyük ehtimalla ki, Azərbaycan nümayəndə heyətinin getməsi Ermənistana zərurət doğurmur və bu, bugünləri Azərbaycan vətəndaşına risk yaradır. Çox sağ olun, Raqif mənim, təşəkkür edirik. Dəvətinizə qəbul etdiyiniz üçün bir daha xatırladım ki, bugünkü qonağım Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Raqif Abbasov idi. Onunla biz ağırlıq qaldırma üzrə Avropa Çempionatının açılış mərasimində baş verən hadisə ilə, hadisə barədə danışdıq. Siz isə realı izləməkdə davam edin.